Bu mezhebin kurtarmayan Azerbaycanlıya iş verilir mi? Yok. Benim bir dostum var, elim adamdı. Vaktiyle elim indi tagayütte değil. Nevesini koyup Rus mektebine. Diyorum, niye Rus dilinde mekteblere koyursan? Diyor ki, kardeş, birinci sınıfta oturanda onun kariyerisi bitir. Azerbaycan mektebinde oturan uşağın geleceği de buna iş vermeyecekler. Bugün tesadüf eyle ki, Azerbaycan'da cami sayı, Rusların sayı 100 bin nefer. Ama Azerbaycan'da orta mekteblerin 33-34 faizi təhsil alan Rus dilinde təhsil alır. Azerbaycan uşağlarına. 340 orta mektebdə bəli. Bəli, 400'e yaxın orta mektəb, Rus dilinde orta mektəb var. Ben indi bu sual veririm ki, dünyanın hansı ölkəsində belə bir şey baş verə bilər? Azerbaycan dövlətidir, Azerbaycan dilidir və dövlət bu dildə oxuyan uşaqları maliyyələşdirməlidir. Onlar üçün orta mektəb Rus dilində ya qeyri-xarici dildə oxumaq istəyən gedib öz pulu ilə, vəsaiti ilə oxuya bilər. Niyə dövlət, Azerbaycan dövləti Rus dilində məktəbləri maliyyələşdirir? Əgər bu taksit biz 92-ci ildə Əbülfəzəlçi bəy fərman vermişdi. Azərbaycan yaşayan tüm xalqlara mədəni muxtariyyət vermişdi və öz dillərində təhsil ala bilərdi, talışlar ala bilərdi, ləzgilər ala bilərdi. Yəni Azərbaycanda yaşayan bütün etnik qruplar, etnoslar öz dilində təhsil alma hüququna malik idi. Elədirmi? Onlar Azərbaycan dövlətinin pulu ilə, vəsaiti ilə maliyyələşir. Bu başa düşülən. Lap 100 min Rus yaşayır, 100 min Rus, biz onu Azərbaycan dövlətinin hesabına maliyyələşdirək. Axı bu 33% söhbət gedəndə bu 500 min nəfərdən, 450 min nəfərdən, mən dəqiqində statistikan bilmirəm, təxminən Azərbaycan orta məktəblərində 1 milyondan yuxarı, 1 milyon 400-500 min uşaq oxuyur. Elə mi? Şagird təhsil alır orta məktəblərdə. Bunun 1/3 demək. Yəni 1/3 Azərbaycanlı ya qeyri Rus dilində niyə təhsil alsın? Niyə? İnsanlar dəli olub? Yox. İnsanlar bilir ki, Rus məktəbində oxuyanlara daha yaxşı yer verirlər. Amma əslində Azərbaycan dilində oxuyan uşaqlar rəqabətə daha davamlıdır, daha savadlı olurlar. Niyə? Mən bunu dəfələrlə də qeyd eləmişəm. Deməli, bizim Azərbaycan sektorunu qutaran uşaqlar prestijli universitetlərə 600-700 balla girir. Amma həmin Rus dilim təhsil alıb, həmin adekvat olaraq da taşı hüquq fakültəsinə, tibb universitetinin malicə profilaktika fakültəsinə girən uşaqlar Rus dilində təhsil alınır, 350 balla girir. Yəni 2 qat azdır. Çünki Rus dilində oxuyan uşaqların marağı yoxdur. Orada rəqabət yoxdur. Amma Azərbaycan məktəblərində yəni, siz imtihan verən uşaqlar, testdə imtihan verən uşaqlar arasında böyük rəqabət var. Və Azərbaycan məktəbləri bu günlər Rus məktəblərindən daha yaxşı kadr hazırlayır, Azərbaycandan söhbət gedir. Və mən bir elementar bir şey deyim ki, mənim qızım bir il Rus dilində, Rus məktəbində müqavilə ilə müəllim işləyir. Onlarda, o uşaqlarda gəlirdi, əsəbləşirdi. Dedim, niyə əsəbləşmişsən? Deyir ki, gedir, demək 8 maydır. Şuşanın işğal günüdür. Söhbət 17-18-ci tədris ilindən gedir. Və deyir ki, orada müəllimlər də gəldilər. Həmin gün dərs günü olmayıb. Uşaqlar yığılıblar. Erməni mahnısı qoyub oynayırlar. Bu adamların qəlbində, yəni Rus məktəbində, erməniyə nifrət yoxdur çoxunun. Mən hamıya aid eləmirəm təbii ki. Erməniyə belə hələ o dövrdə biz indiki vəziyyətdə heç istəməzdim ki, kiminsə qəlbində erməniyə nifrət olsun. Biz artıq Şuşanı almışıq. Yəni Şuşanın işğal günündə bunlar erməni mahnısı qoyub oynayırlar məktəbdə. Yəni bunlar üçün erməni, azərbaycanlı, düşmənçilik anlayışı yoxdur. Yəni bu şəkildə insanların beyni, onlar Azərbaycanla danışmaq özlərinə sıxışdırmırlar. Axı bu Azərbaycan dövlətidir. Azərbaycan dövlətinin arasında yaşayır. Hər bir insan kimliyindən, milliyyətindən asılı Azərbaycan dilə danışmalıdır və onun qarşısına bir şərt qoyulmalıdır. Bir şərt qoyulmalıdır ki, sən Azərbaycan dilini bilmədən burada vəzifə daşıya bilməzsən. Bu şərt varmı? Əgər yoxdursa milli dövlət yoxdur demək. Bu antimillidir. Mən Rus dilində bilsəm, mənə iş verirlər. Azərbaycan dilində bilirəm, mənə iş təmin eləmirlər. Bu nə deməkdir? Bilərəkdən mi sizcə Rus dilini ölkədə geniş yayırlar, təbliğ edirlər? Əlbəttə bilərəkdən. Bu dövlət siyasəti səviyyəsində gedir. Çünki mən özüm görürüm də, biz böyük vəzifədə işləyir,
Azərbaycanda Nəcməddin Sadıq olub vaxtı ilə. Azərbaycan da bilirdi. Vaxtı bizim Xarici İşlər Naziri, 5-6 keçmiş Xarici İşlər Naziri Məmmədiyarov. 5-6 dil bilirdi, amma Azərbaycan dilini normal bilmirdi. Birdi, ikidir. Yəni Azərbaycanda gedin, mən o istəməzdim onu deyəm. Gedin yüksək vəzifə daşıyan adamların ailə vəziyyətinə baxın, orada görün. Hamısı kimlərdir? Tutaq ki, Erməniyə qohum olan, nə bilməli, oradan. Yəni bu şəkildə qarışıq ailələrdən törəyə əmələ gələn adamlardır.